Salam, kanalıma hoş gəlmişsiniz. Bugün sizə çox nadir bir nəqliyyat vasitəsindən danışacağam. Xəzər canavarı, yəni Kaspian Sea Monster haqqında. Bu sirli ekranoplan hələ Sovet İttifaqı dövründə yaradılıb. Ekranoplanlar, yəni yer effektli nəqliyyat vasitələri su səthinə yaxın uçan və bununla da aerodinamik effektivliyi artıran nəqliyyat vasitələridir. Bu texnologiya hələ 20-ci əsrin ortalarında inkişaf etdirilməyə başladı və Sovet İttifaqı bu sahədə lider oldu. Bu ekranoplan 1966-cı ildə Alexeyev Design Bros tərəfindən yaradılıb. Onun dizaynı və inşası məxfidir. Bu ekranoplan böyük ölçüsü və yüksək sürətinə görə Sovet İttifaqının hərbi potensialını artırmaq üçün nəzərdə tutulmuşdu. Onun dizaynı və inşası o qədər məxfidir ki, yalnız Amerikanın kəşfiyyat peşləri onu təsbit edə bildi. Amerika kəşfiyyatı bu layihənin adının qısaltmasının KM olduğunu bilirdi. Rusca bu, Karabül maketi idi. Amma Amerikalılar nədənsə bunu Kaspiski Monster, yəni Xəzər canavarı olaraq başa düşdü. Elə o vaxtdan bu ekranoplan Xəzər canavarı olaraq adlanır. NATO kodada ördəyə olan bu ekranoplanın uzunluğu 74 metr, qanad genişliyi 44 metr idi və o təxminən 540 ton ağırlığa sahib idi. O 8 ədəd turboşet mühərliyi ilə təchiz olunmuşdu. Buna görə də onun maksimum sürəti 500 km/saatdan daha çox idi. Bu nəhəng nəqliyyat vasitəsi yer effekti adlanan fenomenə əsaslanırdı. Yəni, su səthinə çox yaxın uçduğu üçün aerodinamik qaldırma qüvvəsi artır, sürtünmə azalırdı. Bu da onu daha sürətli və effektiv edirdi. Proyekt üçün hazırlanan ekranoplanlar əvvəlcə hərbi məqsədlər üçün nəzərdə tutulmuşdu. Onun yüksək sürəti və böyük yükdaşıma qabiliyyəti onu sürpriz hücumlar və sürətli nəqliyyat əməliyyatları üçün ideal edirdi. Lun ekranoplanının üzərinə Moskit tipli raketlər də quraşdırılıb. Sovet İttifaqı bu ekranoplanı Xəzər dənizində sınaqdan keçirdi və onun potensialı çox yüksək qiymətləndirildi. Lakin layihə tam reallaşmadı və bu ekranoplan yalnız test məqsədləri üçün istifadə olunurdu. Sovet İttifaqının dağılmasından sonra artıq ekranoplanlar unudulmağa başlandı. Bu ekranoplan da uzun müddət dənizin ağuşunda qaldı və sonradan tərk edildi. Yalnız 2020-ci ildə bu ekranoplan Dərbənddəki Patriot Parkında yerləşdirilmək üçün buraya gətirilib. Elə o vaxtdan orada qalır. Ən dediyimiz texnologiyaların əvvəlcə hərbi məqsədlər üçün nəzərdə tutulduğunu artıq bilirsiniz. Bu ekranoplanı da onlardan biri idi. Bu videoda isə fantastik görünən bir texnologiyadan danışdım. Bu cür maraqlı videolar izləmək üçün kanalıma abunə olmağı unutmayın. Videonu paylaşaraq mənə dəstək ola bilərsiniz və öz fikirlərinizi şərh hissəsində mənimlə bölüşə bilərsiniz. Sağ olun, salamat qalın. Növbəti videolarda görüşənədək.